Hiç bilmirəm mən səni haçan harda itirdim. Yağış yudu yoxsa ki külək apardı səni. Bu sevgin ağılını mən bir yolluq bitirdim. Axtarmıram. Axtarsam yəqin tapardım səni. Dünyada bircə qorxum səni itirmək idi. Sən yoxsan bu dünyada daha mənə qorxu yox. Amma sənsiz elə bilər şey şikəsti indi. Saatımın əqrəbi, çaynikımın qulpu yox. Yel vurduqca yellənir pencəyimin ətəyi. Pencəyimin sonuncu düyməsi tək qopmusan. Barı çoxdan soğulmuş ağacın üstündəki ən sonuncu, ən şirin meyvəsi tək qopmusan. Dərdlər öz dərdini suya deyər deyiblər. Yaxşı ki su da gəldi. Dərdimdən azad oldum. Armudun yaxşısını ay yer deyiblər. Getdin hansı ayının damağında dad oldun. Sənsiz elə bilmə ki kefə baxıram, kefə. Sən yadıma düşəndə darıxıram hər gecə. Uşaq vaxtı açansa ömrümdə bircə dəfə pişiyimiz itəndə darıxmışdım beləcə. İndiki uşaq deyiləm. Hər itən ağlayam. Rahat yatıram daha. Yuxum div yuxusudur. Kimdi bu gecə yarı qapımı çırmaqlayan? Bu nə səsdir? Deyəsən pişiyim yolcusudur.